İndi deyəcəyim cümlələrə diqqətlə qulaq asın. Dostluq əgər bir cümlə ilə başa salınarsa, mən onun adına dostluq yox, səbr qoyardım. Dostluq hər dərivi edən, hər sən çağıranda gələn deyil. Dostluq səbir, sadaqat, ictihas, dözüm istəyir. Hər kəs bunlara dözə bilmir. Dostluq sənin yoxun ona şirin, onun yoxu sənə şirin gəlməlidir. O ağlayanda sən də ağlamağan sən yox. Onun göz yaşlarını sevinçlə vuracaqları əkməlisən. O güləndə sən də gülməlisən yox. Onun gülüşünün rəsmini baxpa qəlbinə çəkməlisən və lazım gələndə həmin onun gülüşünün rəsmini ona göstərməsən. Dostluq əziyyət, əhdəvəfa, sirdəşlikdir. Am sən də belə bir olmaq istəyirsənsə, qəlbindəki ego-nu, riyanı gözləntini bir kələrə qoş. Onu sınamaq istəyirsən, onda ona daim yaxşılıq elə. Əgər sənin yanında qalacaqsa, deməli sənin yanında sonra kim olacaq. Yox, əgər sənin yanında qalmayacaqsa, onda onu səssizcə incitmədən burax keçsin.